Media nümayəndələri Qəbələ və İsmayıllıda şəhid ailələri və qazilər üçün yaradılan təsərrüfatlarla tanış olublar. Turu Dövlət Məşğulluq Agentliyi təşkil edib. Məlumat verilib ki, 5420 şəxs özünü məşğulluq proqramına cəlb edilib, 2250 şəxs isə münasib işlərlə təmin olunub. Şəhid ailəsi üzvləri və müharibədə yaralanan qazilərin məşğulluğuna dəstək məqsədi ilə bu ilin 10 iyunundan başlayan məşğulluq marafonuna artıq 569 işə götürən qoşulub və 3302 vakansiya təqdim edilib. Həmin vakansiyalar üzrə 1033 şəhid ailəsi üzvü və qazi işlə təmin olunub.